Salam, hər vaxtınız xeyir olsun əziz müəllimlər və yenə də şənbə günü və nəhayət biz yenə də webinarda görüşürük. Xoş gördük hər birinizə əziz müəllimlər. Bugün təlimlərimi, yəni metodika təlimlərimi tədris edəcəm. Tapşırıqlar verəcəm. Sizdən çox xahiş edirəm nəyi? Həmin o praktik tapşırıqlarınızı elədikdən sonra Telegram qrupumuza öz fikirlərinizi yazarsınız. Mənə çox maraqlıdır, oxuyub münasibət bildirəcəm mütləq. Və də təlimdə kiçik sürprizlər var. Hansı ki, refleksiya vasitəsilə mən sizi yoxlayacağam. Həm diqqətinizi, həm də materialı nə dərəcədə, necə qavradığınızı bilmək üçün kiçik sınaqlar edəcəyik. Xoş gələk və bir gələn götürün. Çünki bugünkü praktik tapşırıqlarımız sırf özünüzü tanımağa da kömək etsiniz. Təqdimata ehtiyac yoxdur. Bugünkü webinarda biz Leyla müəllimə ilə birlikdə, Leyla Bayramova ilə birlikdə sizinlə görüşə gəlmişik. Leyla müəllimə zəhmət olmasa, gəlin müəllimlərimizi salamlayaq. Buyurun. Xoş gördük hər birinizi, əziz müəllimlər, dəyərli həmkarlar. Axşamınız xeyir olsun. Uzun müddətdir ki, davam edən webinarınızda bugün qonaq qismində çıxış edirəm. Buna görə xüsusən Xəyalə müəlliməyə öz təşəkkürümü bildirirəm. Üçün bizə lazım olan önəmli bir bölmədir təlim strategiyaları bölməsi. Ümumiyyətlə, strategiya anlayışı elə bir anlayışdır ki, bizim dərs prosesində işimizi tənzimləyən taktikalarımızdır. Bizim qurmuş olduğumuz strategiyalardır ki, onlar bizə təlim müddətində kömək edir və dərsimizin sürprizini bildiniz nədir? Biz bu günlərim webinara bizim şəxsən mənim dəvətimi qəbul edib gəldiyinə görə Bakı Şəhər Təhsil İdarəsinin Təlimə Dəstək Mərkəzinin direktoru İlkin Həsənova təşəkkürümüzü bildiririk. İlkin müəllim, çox sağ olun ki, bu gün 2020-nin fevralın 28-də Təhsil Nazirliyi Miqlə sertifikasiya üçün, əsasən Miq üçün bu ki, bu proqram sertifikasiyaya da aiddir. Bir metodik çərçivə elan elədi və biz dərsimizi keçərkən, ümumiyyətlə hazırlayarkən bu intellektləri nəzərə almalıyıq. Bizim keçdikdə bu nəzəriyyələrlə bağlı siz hər müəllim özü haqqında da düşünə bilər ki, onların özləri, yəni siz müəllimlərin özünüz hansı intellektlə sahibsiniz? İmtahanında mütləq ki, həm biliyin növləri haqqında suallara rast gələcəksiniz, həm də fəaliyyətin növləri ilə bağlı suallara rast gələcəksiniz. Çünki bu, bizim məktəbdə istifadə edildiyimiz standartların əsas özəl hissəsini təşkil edir. Ardıcıl formada düşünməyə sizi sövq eləyən bir qüvvə işə düşdü. Bu webinarda Sumqayıt Təhsil Şöbəsinin dəstəyi ilə biz 10 qrup formalaşdırdıq, hər qrupda 257 nəfər olmaq şərti ilə və həmin qruplarda biz silsilə olaraq webinarlar Teams platforması üzərindən keçirdik və təbii ki... Sizə deyirəm ki, bunların fərqi nədir? Siz mənim üçün bunların üzdən görünüşünü müqayisə edirsiniz. Tətbiq edib təhlilinə aparmalısınız. Deməli, siz hər hansısa bir mövzu ilə sonuncu webinarımızda görüşə gəldik, belə deyim. Bu neçə aylar ərzində artıq sizlə o qədər doğmalaşmışıq ki, ayrılmaq da biraz çətin olacaq, amma... Minnətdaram, sizə minnətdaram, əziz müəllimlər. Əslində, neçə müddətdir ki, siz təsəvvür edin ki, 8-7 dərs böyük bir müddətdir. Baxaq, bütün də ümumi təkrar etdik bərabər. Bəli, bəli, bəli. Biz sizdən ayrılmaq... Niyə ayrılırsınız ki? Telegramda gəlin, orada mən tez-tez sizlə görüşəcəm. Haqqında da bilik verməyə sizə cəhd elədim. Nə dərəcədə alınıb-alınmadığını, sizdən gələn rəylərdən, sizdən gələn xoş sözlərdən, sizdən gələn təkliflərdən və s. və ilaxır. Bax, burada mən artıq bildim ki, nə...
da cavab yazın. Hər birinizə minnətdaram və gecəniz xeyrə qalsın, əziz müəllimlər. İnşallah canlı dərslərdə, canlı seminarlarda qismət olarsa görüşərik. Sağ olun.